Deyilənə görə qəşəllə rənglər, toyuqcacələr burada hazırlanır. Hə. Bu təndirimizə xoş gəlibsən, nanaların nanası. Gözəl nanaların nanası. Gəl içəri, bizim bu çörəyimizə, bir də toyuğumuza baxasan. Hələ bax, bu toluş toyuğu necədir, toluş çörəyi necə olar? Qadır keçim çörə. Bax, oradan keç ya. Nənələrin nənəsi, hə. Çay var, bulaq suyu var. Qəşək qoyum da içək. Nənələrin nənəsi, bu bizim təndir cücəmizdir. Bu toya gətirəsiniz, nə? Hə, toya, orada da doludur toyu ki. Bax, görürsən. Ləvəngidir, yoxsa? Ləvəngi. Ləvəngi cücəsidir, görürsən. Bu toyuq kənd toyuqdur, yoxsa? Yox. Mağaza toyuq. Nənələrin nənəsi, gərək bu kənd toyuq olaydı. Kənd toyuqı biraz bərk olur. Bərk olur. Hə, sümüyü bərk olur. Biraz, hə? Ya, arıq olur, sümüyü bərk olur. Hə, arıq olur. Bax, onun içində də. Toyuqı budur, görürsən? Hə, bu da yarısını pişirmişsiniz, artıq hazır. Neçə dənə toyuq pişirmişsiniz? O, hesab elə ki, 20 dənə toyu üçün pişirmiş. Çatar ora. Ora çatar, orada qara da var axı, pulunun qarası. Hə. Nədir? Orada çörək, gəl bir sənə çörəyi də göstərim. Təndir çörəyi. Pişib də, hə? Pişibdir, bax, biri sənə verir bunlar bir dənə. Aparacaq. Necə aparacaq mən bunu? Qoyaram da sənin üçün, kulukun içini aparacaq. Qoyubusun. Mansın isə onu görür. Adı mənim olacaq. Adı mənim. Dadı operatorumun şoferin olacaq. Yox. Üçünüz yəsiniz. Görün, ondan bir tikə məni saxlayacaqlar. Saxlayarlar. Üçünüz yəsiniz. Üçünüz. O da mənim gözəl oğlumdur. Gül oğlum. Şirin oğlum. Onun adına baxaq da mənə. Qoflar dəmlənsin, kebab iyi götürüb aləmi. Bəh, kebab. Salam eləyikim. Kebabçı qardaşımız. Kebab hazırdır, iyi aləmi götürüb, bütün kəndi götürüb bu kebab iyi. Kebab iyi götürəcəz, burada sənətkar işləyir. Necə təvazikar kebabçımız var. Bəh, adın nədir? Mənim adım Bəylərdir. Bəylər, bütün Astara cəmaatı, eşidin, agah olun, bəylər Astaranın ən yaxşı kebabçısıdır. Yox, məndən yaxşı demədən bağışlayın üzrə. Mənim örgədən olub, müəllimim var mənim. Allah onun canı sağ olasın, mən heç vaxtı yaxşılığı itirən deyirəm. Nəsirov, indi bu dəqiqə Şəhram restoranda işləyir. İndi bu kebabların nə fərqi var, obri kebablarda? Bilirsən, fərqi odur ki, mənim örgədən mənə çörək verən olub. Yox, bir fərqli resepti var bunun. Yox, hamı eynidir, bəli, necə? Onda birinin birinin adına baxın, fərqini mən hiss eləyəcəm. Çıxartma da, şişdə yiyirəm. Şişdə, boğuşdayım, bay. Hamısını, hamısını istəyirsiniz, buyurun götürün. Sən gəl burada ürək sözləri bir deyək, kebabı təriflə. Mən tərifləmə yox, belə ki. Dana bunu. Tərifləmə belə ki, siz gələk tərifləsiniz. Mənim tərifləmə belə ki, siz gələk. Yox, qiymət siz bilərsiniz də gələk. Yeyin, qiymət verin, görün nədir də. Qiymət siz verin, xanım. Mənim qiymət verməyin düz gəlməyin. Əladır, soğanın da adı bilinmirsə, deməli əladır. Soğan hər şeyin qaydası var. Soğan gələk az burasında. Demirək ki, demirək ki. Aparatım duysun. İşlə. Əladır. Bunu mən sonra belə kəs sonra qrafda qoyarsın yerəm. Bu nədir? Bu qanaddır. Cücə qanadı. Broiler qanaddır, yoxsa cücə qanaddır? Hələ broiler də. Bunu da qoyaq.
artıq hava qaralmağa başlayır. Qonaqlar da yavaş-yavaş gəlir qız evinə. Xına yaxdıya, xına yaxdığın təamlarını dadmağa, yiyib, içib oynamağa. Kim deyir toya yeməyə gedmirəm, yalan deyir. Eləməz yeməyə gəlirlər. İndi biz keçik qazan aşdını eləməyə. Görək bu qazan aşdını eləyək. Sağ olun, çox sağ olun. Mən gəldim, ay nənə yenə. Xoş gəldin. Aşımız pişib. Hə, pişirib. İndi qazanı açaq bir dənə dadına baxaram, hə. Hələ ustalıq. Bir evin sahibini çağıraq, dəvət eləyək. Təngəri tükəndində qazan aşdını xanımlar eləyir. Xanımlar gəlir qazan aşdı. Ah, hə, bu yuxuna yaxdırdım. Məclisdə ancaq xanımlardır. Kişilər yoxdur. Ümid edirəm ki, mağaranın içində də kişilər olmayacaq. Olar, olar, hardan olur qızım? Kənardan baxırlar da qız bəyənirlər. Qızın qardaşları da oynayırlar. İçəridə də, amma çoxluq xanımlardadır da. İndi bu qazanı açmağa görək aşbazımız razı qalacaq sizdən yoxsa yox? Əvvəlcədən vermisiniz nəsə? Yox, yox. Verməmişsiniz, indi verəcəksiniz. Hə, buyurun açaq. Bismillah eləyək, bir pulunu alın, sonra açın da. Niyə tələsirsiniz? Hə. Bəs eləyin. Versin, xoşbaxt. Bəs eləyin. Ha, bəsdir, bəsdir. Bismillah eləyin. Qonaqlara paylayaq. Yey, amma qonaqlara vermədən öncə birinci bir boş qab mənə verin. Amma bu çoxdur mənə. Bir qaşıq qoyun. Bir qız üçün, oğlan üçün götürürlər. Hə, də onlara götürsünlər sonra. Birinci qız üçün, oğlan üçün götürürlər. Gülü qara götürürlər. Deməli, adətdəndir ki, qazan aşdı olan kimi aşın ilkini bəyə və gəlinə verirlər. Daha sonra da Leyla'ya verəcəklər. Buyurun, siz xeyir dua verin. Danışın, mənə bunu dadına baxın. Hə. Allah xeyir versin. Siz birinci özünüzü təqdim edin. Gəlin nəyə olursunuz? Gəlinin xalası. Hə. İndi ürək sözlərinizi xeyir duanı mənim verin. Ürək sözüm, Allah mənim bacı qızıma can sağlığı versin, uzun ömür, quşa qarısınlar, xoşbaxt olsunlar. Belə talışdığında mahnıdan, bayatıdan, şeirdən heç nə bilmirsiniz? Yox. Hanımda deyim. Talışdında bilirəm, əcə oxuya bilmərəm də. Talışdında xeyir dua verin. Talışdında mahnı oxuyun, nə bilmək. Xeyir dua verin talışdında. Hə, xıdış xeyir bədə, xoşbaxt da babı. Quşa qarısınlar. Bəs eləyə? Mahnı bilmirsiniz. Yox, mahnı bilmirəm, yox, mən müğənni deyiləm ki. Mahnı müğənni bəs. Şəvi şamba ekinə, işəvi qunaq ekinə. Dalı bə? Dalı qutar da bilmirəm də, bu qədər bilmirəm. Arxası yoxdur. Bir varı mən bilmirəm. İşəvi qonaq ekinə. Şəvi şamba ekinə, işəvi qonaq ekinə. Sonra arxası nədir bunun? Hə, arxası bilmirəm də. Bilmirsiniz. Hələ bu qədər bilmirəm. Bunun dadını biraz da yiyim. Yeginə. Dadı superdir. Sən yeməyində ol. Soğanı yiyə bilmirəm, yəni soğanları seçirəm. Nüşəcəm. Əladır. Valla əladır. Əlində sağlıq. Əladır. Əladır. Xoşbəxt olsunlar. Oğlu qızlı olsunlar. Bəxtəvər olsunlar. Amin. Amin inşallah. Allah xeyir versin. Allah mənim qardaşım qızıma xoşbəxt olsun. Xeyir versin. Bibisi onu təbrik eləyir. Mən də bibiyəm. Mən böyük bibi. Neçə dənə bibi var? 4 dənə bibidir. Maşallah olsun. Hə, indi bunu mənə ora qoyun, sonra yiyərəm. Artıq oğlan evdə gəlir, xonçalı, nabatlı, gəlinli qızlar məclisə təşrif buyururlar. Daha ürəyimiz üzüldü, gəlin çıxın da səhərdən sizi gözləyirik. Sağ olun. Salam əleyküm. Bu da oğlan tərəfi. Bir dənə xonça gətiriblər. Şirniyyat xonçasıdır bu. Bu şirniyyat xonçasıdır. Qaynana nə gözəl bəzəndi. Tanımadım sizi. Bu üçün ancaq şirniyyatdır, hə? Hə, lap ya, nə gözəl oldu siz, maşallah, maşallah. Bayaq qaynanamız indi bəzənib, düzənib, gəlib. Xınanı gətirmişsiniz, xına. Onun yanında xına nədir? Hə, onun da içində xınanı, hə. Üzəri və şirniyyat. İnşallah məclisimizə başlayaq, keçin içəri. Yəni ki, toy xunçası bundan 2-3 gün qabağıdır. Siz boyunda gətirmişsiniz. Bugün xına yaxdıdır, əsləm aşaçılarımız. Bugün Təngərüt kəndində xına yaxdıdır.
Bugün mesela xana gedəsi bunları gətirirlər də. Toy günü 10 dənə, 20 dənə kimsə. Nə gətirdiniz o xonçalarda? Hər şey, hə, paltarından tutun qız. Qırqızınla kimi, hə, hər hamı, şey. Hamı, hamı, paltarından hər şey. Gəliniz də qəşəngdir. Hə, sən özün də gözəlsən, Allah sizə də qismət eləsin. Oldu, mən sizi tutmayayım, onda keçin içəri. İnşallah içəridə görüşürük. Soruş əhvalın, ay tanış qızım. Bəyimizlə tanış olmuşuq, ana ilə, ata ilə, qaynana ilə, qaynata ilə tanış olmuşuq, səbəbkarla tanış olmamışıq. Gəlir gəlinimizi də görək. Görək gəlinimiz. Bəh, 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 nə qəşəksən. Gəsəmlə maç eləyim. Özə nəzərinizə çatdırım ki, əziz tamaşaçılarımız, bu gəlinimiz ekran vasitəsilə nömrələri gördü. Zəng vurdu ki, mən də istəyirəm ki, mənim xeyir işimi işıqlandırasın. Bax, biz də gəldik. İnanırdın gələcəyi? Bəli, inanırdım. Can. Adın təqdim elə, adın nədir? Aygül. Neçə yaşın var? 20 yaşım var. 20 yaşın, oxuyursan, işləyirsən nə? Yox, paraxmaqlılığa qutarmışam, işləmirəm hal-hazırda. Yox. Hə, inşallah Bakıda işləyərsən. Aha, sonra, bə bu olana nə ilə? Sadiq. Sadiq? Hə, Sadiqlə, mən Sadiqlə danışdım, tanışım, Sadiq sənə bir gözəl etiraflar elədi, bir gözəl etiraflar elədi, sevgisini qəşək sənə bildirdi. Hə, 5 dildə dedi, özə sevgisini sənə. Xəbərin var, onu dil bilməyə. Yox, belə... görərsən, televizordan görərsən sənə necə. Bir təbrik edirəm. Bəs bir yerdə sənə tanış olanda ilk söz sənə nə oldu? Bilmirəm. Yox, həmişə deyir ki, sənin başını oca eləyəcəm, sənin hamısından oca eləyəcəm. Yaxşı deyir, sən saxlayacaqım. İnşallah, inşallah. İndi bir məsələ var da, siz tanış oldunuz. Lənkəranda tanış olmuşsunuz, görüşmüşsünüz. Bəli. Üstündən 2 gün keçəndən sonra sən demisən ki, hə, valideynləri gözləsinlər. 2 gün, o 2 gün ərzində gəldin, mamaya danışdın, ataya, anaya danışdın. Hamısının məsləhətini almışam, ondan sonra da. Amma özün də istəyin, sevgin oldu, deyilmi? Oldu. Tamam. Mən deyilənə görə məclisdə bəzi xanımları, gəlinləri, qızları elə gəlinimiz bəzəyəcək. Bax belə öz bu gün xına yaxdı da axı, bax belə bir bəzə eləyəcək. İndi mən də xahiş edəcəm ki, mənə də belə çəkinəm. Ya bu gün xına yaxdı da axı. Başlayaq. Deməli, əziz tamaşaçılarımız həyətdə 2 mağara qurulub. Bir mağara yemək içmək üçün, bir mağara isə oynamaq üçün, hətta qız bəyənmək üçün. Hazırda həmin mağara arxanızda. Baxsanız görəsiniz ki, qızlar içəridə oynayır, oğlanlar da yığışıb qız bəyənirlər. İndi kim kimi xoşuna gəlsə, kim kimi bəyənsə, ya qismət. Yeməklər yeyildi, növbə gəldi çay içmək məclisinə. Çay belə qəşək dəmləyərsən, bütün qonaqlara, burada nə qədər qonaq var, hamısına bizim baş sponsorumuz Azərçaydan qəşək, pürəkli bir çay. Gəl, bana gətirmişəm sizə çaydan, bizim sponsorumuz. Sən dən bu balacadan açırsan, sən qəşək çay dəmlə görək, məharətini göstər. Bismillah. Tavaq pişirdin, məharətini göstərdin, indi bir dənə çay da dəmlə. Armudlu istəkanda çay, çay. Çay, çay, çay. Daha bilmirəm də, bu qədər mənə öyrətməyiblər evdə. Lüləsi də ilə tutulub, də ilə lüləsi. Bismillah. Ağa açılmır, əmin oğlu, bu xala dizi, lülə açılmır, tutulub. Samaların lüləsi tutulub. Hə. Dilsin yeməkdən qabaq. Ya Allah, bismillah, açın. Açılır, açılır, görünür, açılır. Ya Allah, getdi ya. Ura, açıldı ya, açıldı. Mübarəkdir, Allah xeyir versin. Gəzirlər sorağında çay, çay, çay. Gəzirlər sorağında çay, çay, çay. Armudu istəkanda çay. Ürəyimiz yananda çay. Azərçay? Azərçay. Sağ ol.